mağazalarının qızıl zəmanət oyunu. Bu cür üsullarla alıcılardan pul qoparmaq düzgündürmü? Qanunsuz yığılan parking pulları, nəzarətsiz dayanacaqlardan toplanan 1 manatlar kimlərin cibinə gedir? Döymək tərbiyə üsuludurmu? Bu yolu seçən valideyn və müəllimlərə hansı cəza verilə bilər? Yaşadıqlarımızı və yaşadıqlarınızın ölkənin əsas səhər xəbər şousunda müzakirə edəcəyik. Hər səhər 7:35-də günə doğru izləməyi unutmayın.